Gənclər ve İdman Nazirliyi Azərbaycan Futbol Federasiyaları Assosiasiyası ile birlikte Azərbaycan ordusuna destek məqsədiyle biz birlikte güclük şuarıyla aksiya keçirib. Bakının 3 müxtəlif məkanında insanlara vətənpərvərlik ruhunun aşılanması ilə əlaqədar minə yaxın Azərbaycan bayrağı paylanılıb. Hal-hazırda bilirsiniz ki, çox gərgin döyüşlər gedir və bayraqların eyvanlardan asılması, maşınlarda bayraqların çox olması əslində xalqımızın birliyidir, bayrağımıza olan sevgimizin rəmzidir, vətənimizə olan sevgimizin rəmzidir və belə bir aksiya irəli sürüldü ki, bax gənclər şəhərin bugün 3 nöqtəsində məhz dayanacaqlarda maşınlara bayraqlar paylayacaqlar ki, qoy bugün şəhərimizdə daha çox bayraq olsun. Qarabağın sabiq qapıcısı İbrahim Şehiç Azərbaycan ordusuna dəstək məqsədilə Instagram hesabında post paylaşıb. Hazırda Türkiyənin Konyaspor futbol klubunun şərəfini qoruyan qapıcı Instagramın hekayə bölümündə Azərbaycan bayrağının şəklini paylaşıb və üzərində dualarım sizinlə də əziz dostlarım, Qarabağ Azərbaycanımdır yazıb. Qeyd edək ki, İbrahim Şehiç 2013-2018-ci illərdə Qarabağın qapıcısı olub.